Aynur xanım, artıq media haqqında qanun müzakirəyə çıxarılıb və ictimaiyyətə də bu barədə məlumat verilib, detalları diqqətə çatdırılıb. Ondan öncə də bəzi media nümayəndələri ilə bu qanun layihəsi qapalı şəraitdə də olsa müzakirəyə çıxarılmışdı və media nümayəndələri öz fikirlərini söyləmişdilər. Sizin fikrinizcə, media haqqında qanun bugün mediamızı qoruya biləcəkmi? Qanunun əsas ideyası və siz də qeyd etdiyiniz kimi medianı cəmiyyətdən və cəmiyyəti mediadan müəyyən müdafiə etməkdir. Çünki kütləvi kommunikasiya özü kifayət qədər böyük bir aktdır və sosial institut kimi də çox ciddi bir institutdur və bunun arasında hökmən bu tənzimləmə momentləri olmalıdır. Və ona görə bu qanuna müraciət eləməyi, indi qədər bu qanuna müraciət olunmağı çox normal və yaxşı bir haldır. Mən elə gəlir ki, biz müəyyən hərflərin üzərində o nöqtələri qoymağa başlayacaq. Çünki jurnalistika fəaliyyətinin hansı özəllikləri və hansı çətin momentləri cəmiyyətlə ünsiyyətdə necə tənzimləməlidir, bunları biz dəqiq bilməliyik. Burada mən qanunun müəyyən hissələri, mən deyə bilmərəm ki, tam tanış olmuşam, müəyyən hissələri ilə tanış olmuşam və bu indi müzakirə olunur. Bu, media vasitələrinin reyestri ilə bağlıdır, mənə çox maraqlı gələn bir momentdir. Bu reyestr ümumi bir datanın yaradılmasıdır, mən anladığım qədər bütöv bir həmin media fəaliyyət göstərən o qurum haqqında bir məlumatların müəyyən bir əldə toplanmasıdır və bu reyestrdə sən sırf yəqin ki, informativ hansısa bir momentləri deməlisən. Sonra jurnalistlər kimlər olmalıdır? Jurnalistlərə verilən tələblər və s. onların ali təhsilləri olmalıdırmı, olmalıdır, xüsusi təhsil almalıdırlarmı? Hansı insanlar jurnalist adı altında fəaliyyət göstərə biləcəklər? Bunlar da çox önəmlidir. Yəni, mənim üçün bu an media haqqında qanunun vacib bir tərəfi, onun indiyə qədər media ilə bağlı bir neçə qanunlar var idi. Həm vizual media ilə bağlı, həm print media ilə bağlı. Onları bir qanunda toplamaq və demək olar ki, o ümumi istiqamətləri göstərməkdir. Yəni, daha vacibi isə jurnalistlərin özünün fəaliyyət peşə sahələrinin qorunmasıdır. Bu da çox önəmlidir. Çünki siz bilirsiniz ki, çox zaman informasiya, açıq informasiya belə çatım, bəzən çətin olur. Jurnalistlər bu baxımdan mənə elə gəlir ki, müəyyən imtiyazlı bir qrupda durmalıdırlar. Bu çox önəmlidir. Çünki onlar informasiyanı operativ çatdırmalıdırlar. Bax, bu momentlərin də qanunda öz yerini, adekvat yerini tapacağına ümid eləyirəm. Aynur xanım, bir məqamı da sizdən soruşmaq istəyərdim. Təbii ki, bundan öncə kütləvi informasiya vasitələri haqqında qanuna biz istinad eləyirdik və 1999-cu ildə qəbul olunub, düzdür, dəfələrlə dəyişiklik olunub, 80-ə yaxın bir dəyişiklik yer alıb həmin qanunda. Amma indi yeni bir qanun layihəsi artıq ortadadır. Həmin qanun layihəsi ilə müqayisə etdikdə sizcə kifayət qədər irəliləyişlər əldə olunacaqmı bu tənzimləmələrdə, yoxsa məhdudlaşdırılacaq daha da? Yəni, mən hadisələri qabaqlamaq istəmirəm, çünki mən tam mətnlə tanış olmalıyam. Amma siz dediyiniz kimi, çox böyük bir zaman kəsimi keçir və o vaxtdan bu yana artıq yeni media strukturları yaranıb, onlayn media yaranıb və bunların rəqəmsəl platformada fəaliyyəti başlayıb. Yəni ki, bunlar artıq tamam fərqli qaydalarla fəaliyyət göstərən bir strukturlardır. Ona görə təbii ki, bunlar nəzərə alınmalıdır. Amma yəni ki, prinsipial fərq olaraq, məsələn, elə qanun növləri var ki, onlar fundamental hüquqları, fundamental haqları əks etdirilər üçün o momentlər dəyişməməlidir. Bu da jurnalistlərin hüququ, jurnalistlərin informasiya çatımı, media strukturlarının yayım şərtləri və s. ki, bunlar hökmən nəzərə alınmalıdır. Amma yenə də deyirəm, son sözü yəqin ki, Milli Məclis deyəcək, bu müzakirələr deyəcək, bu ictimai debatlar deyəcək və ümid edirəm ki, biz uyğun bir qanun fəaliyyətimiz üçün əldə edə biləcəyik.